Rusya tərəfi Zelenski'nin Polşaya qaçdığını iddia edir. Ukrayna Prezidenti Vladimir Zelenski ülkeni tərk edib ve hazırda Polşadadır. TASS-a istinadla haber verir ki, bunu Rusya Dövlət Dumasının spikeri Vyacheslav Volodin öz Telegram kanalında bildirib. Zelenski Ukraynanı tərk edib. Ali Radanın deputatları Lvovda onun qəbuluna düşə bilmədiklərini deyiblər. O, indi Polşadadır, deyə Volodin qeyd edib. Bildirək ki, Ukrayna Ali Radası isə iddia edir ki, Zelenski Kiyevdədir və o Ukraynanı tərk etməyib.